Türkiyəyə üz tutan növbəti miqrant gəmisi batıb, amma son anda ölümün caynağından xilas olan miqrantlar barədə isə növbəti sujetdə siz ətraflı məlumat ala biləcəksiniz. Türkiyənin Çanaqqala sahillərində növbəti qeyri-qanuni miqrant qrupu batmaqdan xilas olub. Çanaqqalanın Ayvacıq rayonundan Yunanistanın Midilli adasına üzmək üçün yola çıxan şişmə qayıqda Əfqanistan və Suriyadan gələn 58 miqrant olub. Sahildən aralanan və içərisində çoxlu sayda qadın və uşaq olan qayıq batmağa başlayıb. Qəza xəbərini alan Türkiyə Sahil Mühafizə Xidmətinin gəmiləri miqrantları xilas edərək Çanaqqala vilayətindəki qaçqın düşərgəsinə qaytarıb. Bu arada Avropa Birliyi ölkələrin liderləri sərhəd və sahil mühafizəsi üzrə Avropa Agentliyinin yaradılmasına dair qərar qəbul edəcək. Bu barədə Avropa Birliyinə üzv ölkələrin Brüsseldə keçirilən sammitinin yekunları üzrə kommünikedə bildirilib. Məlumata görə yaxın aylarda Şengen məcəlləsinin islahatları üzrə Avropa Komissiyasının təklifləri nəzərdən keçiriləcək. 3 gün davam edən sammit zamanı Avropalı liderlər Avropa Birliyinin daxili bazarı, Suriya münaqişəsinə dair siyasəti, eləcə də Avropaya axın edən miqrantların qarşısının alınması istiqamətində müzakirələr aparıblar.